Posttravmatik dövr özündə həmçinin daha çox ölüm qorxusunun gətirdiyi məsələ ilə bir yerdə yüksək transfer yaradır və sən necə yaşamaq olduğunu bilmirsən. Bir var insan ölüm qorxusu ilə yaşasın. Bu klassik üsuldur da, qorxunun ən klassik yanaşmalarından biri. Bir də var sən yaşamağın tərzini bilmirsən. Sən uyğunlaşa bilmirsən. Əvvəllər bir tezis var idi, fikir var idi ki, Vyetnam, Əfqanistan sindromu, Qarabağ sindromu və digər qızğın müharibə dövrlərini əhatə edən məkanlardan gəlmiş insanlar posttravmatik dövrün özündə ehtiva etdiyi məsələləri daşıyır. Amma indi yekdilliklə psixoloqlar qeyd edirlər ki, posttravmatik dövr təkcə müharibə veteranları üçün olan məsələ deyil. Çünki insanın ekstremal şəkildə yaşadığı stres onun sonrakı posttravmatik dövrü üçün daxili vəziyyətini bərkidir və onu artıq bu halın içinə salır. Yəni əgər bir insan, bir qadın zorakılıq görübsə, söhbət fiziki zorakılıqdan gedir və hər hansısa birimiz yanğından çıxmışıqsa, həmçinin fiziki əlillik qazanmışıqsa, eləcə də bir başqasının yanımızda ölümünü ya faciəvi bir halını görmüşüksə, bu posttravmatik dövrə aid edilə bilər. Posttravmatik dövrlə bağlı bugün xeyli araşdırmalar var. Əsas da Qərbdə. Psixoloji araşdırmalar bu işin daha yaxından tədqiq olunmasını və posttravmatik stressdən əziyyət çəkən insanların həyatını daha da yüngülləşdirməyə xidmət edir. Mən bugün daha çox əlillikdən sonra, yəni əlillik qazanandan sonrakı həyatın vəziyyətini təsvir etməyə çalışacağam. Çünki bu da bir növ posttravmatik dövrə aiddir. Mən özüm də bu dövrü yaşamışam. 2008-ci ildə onurğa travması almışam və hiperaktiv həyatdan hiperpassiv həyata bir transfer keçirmişəm. Bu mənim üçün olduqca ağır oldu və posttravmatik dövrün ilkin mərhələlərini bir xeyli ağır yaşadım. Amma bu həmin dövr çox az getdi. Deyə bilərsən necə? Əsasən bunu fikri cəhətdən, zehni cəhətdən, psixoloji cəhətdən özümdə müəyyən dəyişiklikləri yaradaraq başlatdım. Çünki insan bir şeyi qəbul eləyəndə şuurdakı stres aradan qalxmağa başlayır. Əgər biz bir şeyi tez reallığı qəbul ediriksə, o bizim üçün daha çox reallığa çevrilir. Çünki yaşadığımız ümumiyyətlə həyat 10% aktlardan ibarətdir, 90% bizim onlara verdiyimiz reaksiyalardan asılıdır. Posttravmatik dövr Azərbaycan üçün çox yaxın məsələdir. Çünki biz 2-ci Qarabağ savaşını bu yaxında yaşadıq. Oradan qayıdan, əlillik qazanmış və heç bir əlillik qazanmamış posttravmatik dövrü özü ilə gətirən adamlar var. Bu adamların çoxu bugün hətta evdən çıxmaya bilər. Bu adamların çoxu bugün yaşam nədir, uyğunlaşmaya bilər. Çünki posttravmatik dövr özündə həmçinin daha çox ölüm qorxusunun gətirdiyi məsələ ilə bir yerdə yüksək transfer yaradır və sən necə yaşamaq olduğunu bilmirsən. Bir var insan ölüm qorxusu ilə yaşasın. Bu klassik üsuldur da, qorxunun ən klassik yanaşmalarından biri. Bir də var sən yaşamağın tərzini bilmirsən. Sən uyğunlaşa bilmirsən. Və müharibədən qayıdan insanlar, qazilər, veteranlar hamısı yox, bir çoxları bu məsələni çox olduqca ağır keçirdir. Onların bir çoxu intruziya, teatral formada gün ərzində həmin şeyləri görə bilərlər. Bu həmçinin müharibədən qayıdan dönəmin birinci ayı hətta olmaya bilər, ikinci ayı da olmaya bilər və birdən başlaya bilər. Məsələn, hər hansı bir yerdə yüksək bir fişəng yata bilərlər, partlayış ola bilər və flashback effekti başlayır. Bu adamlar artıq girir onun içinə, həmin insanların ünsiyyət problemi yaranır, şəxsi münasibətləri yaxşı olmur, özlərinə qapalılar. Çünki yaşamaq necə lazımdır artıq bilmirlər. Onlar bir dövrü yaşayırlar və o dövr onları o qədər əhatələyir ki, həmin vəziyyətdən çıxmağın
yollarını tapa bilmirlər. 2006-cı ildə Amerikada bir araşdırma aparmışdılar. Bu tədqiqat posttravmatik dövrü yaşayan veteranlar arasında keçirilmişdi. Və orada hardasa 600-dən çox adam iştirak eləmişdi. Bu təqribi rəqəmdir. O qədər olmaya da bilər. Mən yanlışlıq eləyə bilərəm rəqəmdə. Amma əsas motivdir. Posttravmatik dövrdən həmin veteranlar daha çox necə çıxdı? O insanlara psixoloqlar həyatlarında olan ən yaxşı, hazırda əllərində olan maddi, mənəvi, bütün hər şeylərə görə təşəkkür eləməklə bağlı bir eksperimentin hissəsinə çevirdilər. Necə? Bugün sənin yaxşı fiziki görünüşün var, gözəl gözlərin var, ailən var, qardaşın var, başının üzərində tavan var. Bütün bu fərqi yoxdur da, nə varsa onlara görə səhər tezdən dururdular həmin veteranlar və təşəkkür yazırdılar. Mən buna görə təşəkkür edirəm ki, mənim çox sağlam bədənim var. Mən təşəkkür edirəm ki, mən yaxşı görürəm. Fərqi yoxdur. Nəyə borclu hiss edirlərsə özlərinin, borclu deyəndə daha çox əllərində nə varsa buna görə təşəkkür edirlər. Və bir müddətdən sonra həmin veteranların həyata marağı daha da artmağa başlayıb. Ona görə posttravmatik dövrün ən yaxşı üsullarından biri özünə qarşı, əlində olan şeylərə qarşı təşəkkürlə yanaşmaq ola bilər. Bu bir yanaşmadır. Amma ümumiyyətlə bunu çox ağır yaşayan insanlar da var və bu özü-özlüyündə həll olunan məsələ deyil. Mütləq posttravmatik dövrü yaşayan insan psixoterapevtə, psixoloqa müraciət eləməlidir. Hardasa 2 ilin göstəricisidir, statistikasıdır. Azərbaycanda 650 mindən çox əlilliyi olan adam var. Bu yarım milyondan çox adam deməkdir. 10 milyon əhali üçün böyük bir göstəricidir. Və ümumiyyətlə Dövlət Yol Polisinin keçən dəfə bir statistikasına baxdım. Cari ilin 10 ayı ərzində avtoqəzalar nəticəsində 500-dən çox adam yaralanıb, 300-dən çox adam öldüyü bildirilirdi. Bu böyük bir göstəricidir. Bu əslində dəhşətdir. Və həmçinin həmin avtoqəzalardan yaralanan adamların çoxu əlillik qazanır. Həmçinin Azərbaycanda bu yaxında 2-ci Qarabağ savaşı yaşandı. Vətən müharibəsindən gələn insanların çoxunun əlilliyi var, bir çoxunun əlilliyi var və bu adamlar həmin posttravmatik dövrü yaşayırlar. Və bu posttravmatik dövrün ən yaxşı dəstək üsulu psixoloqlardır. Bilirəm ki, Türkiyədən və ölkədə də bəzi insanlar var ki, psixoloji dəstəyin hökumət özü yaradıb. Amma düşünürəm ki, bu bəs eləmir. Çünki məsələ təkcə Qarabağ savaşında əlillik qazanmış insanlarda deyil. Bayaqki dediyim məsələ hansı ki, 10 ay ərzində 500-dən çox adam qəzalarda yaralanıb, onlar da bu sıraya daxildir ki, həmin adamlar o dövrü necə psixi olaraq sağaltmağın öhdəsindən gəlməyi özləri birbaşa bilmirlər və yaxınları da bundan xəbərsizdirlər. Bizdə əlillik sahəsi üzrə qanunvericilikdə, konstitusion hüquqlarda çoxlu yaxşı qaydalar, qanunlar var, amma bunlar təəssüf ki, kağızlardadır. Azərbaycan hökuməti həmçinin BMT-nin əlilliyi olan insanlarla bağlı konvensiyasını da ratifikasiya edib, amma təəssüf ki, həmin ratifikasiya olunmuş qanunlar hələ də keçərli deyil. Məsələn, bir insan istənilən zaman qəza keçirdə bilər, xəstələnə bilər. Bu onun göstəricisidir, hər birimiz potensial əlilliyi olan insanıq. Və əgər belə bir halda insan bu ekstremal stresin vəziyyətində yaxınları, həmçinin özü bu işlə, bu başına gələn işin öhdəsindən ən yaxşı şəkildə necə gəlməyi bilmirsə, orada mütləq hökumət müdaxilə eləməlidir. Bu müdaxilə, yəni pozitiv müdaxilədən gedir söhbət. Orada psixoloqlar təyin olunmalıdır həmin adamlar üçün. Mən bilirəm ki, poliklinikalarda belə bir şey var və ümumiyyətlə Əmək və Ailənin Sosial Müdafiəsi Nazirliyi də bunu stimullaşdırıcı qanunlar siyahısına daxil edib ki, əgər sənin əlilliyin və yaxud da ki, əlilliyi olan insanın fərqi yoxdur, çox yaxşı olmayan bir durumu varsa, müraciət edə bilərsən və sənə psixoloq təyin oluna bilər. Təəssüf ki, psixoloqlar ölkədə o qədər də yaxşı təlimatlandırılmayıblar və peşəkarlıq qıtlığı var. Bu da başqa bir problem olaraq algılana bilər.
İkinci Qarabağ savaşından sonra hökumət Qarabağ qazilərinin həyatının yaxşılaşdırılmasını prioritet mövzulara çevirib. Bunu tez-tez vurğulayırlar. Amma nə yazıq ki, hələlik burada bir xeyli boşluqlar var. Amma bu boşluqların doldurulması üçün yaxşı maraq, səmimi maraq da lazımdır. Çünki bir insanın həyatını daha yaxşı keyfiyyətli yaşaması üçün onun psixi olaraq sağlamlığı lazımdır. İbn Sina bu barədə çox yaxşı bir misal deyib. Əgər bir insanın ruhu sağlamdırsa, onun bədəni də sağlam olacaq. Əgər bir insanın ruhunda sağlam olmayan nəsnələr varsa, onun bədəni də getdikcə qeyri-sağlam vəziyyətə, xəstə hala çevrilə bilər. Bu psixosomatika deyirlər buna. Məsələn, elə posttravmatik dövrü yaşayan insanların bir çoxlarının baş ağrıları, mədə pozuntuları, bağırsaq problemləri olur və bu adamlar birbaşa bu məsələlərin öhdəsindən özləri gələ bilmirlər. Və həmçinin Qarabağ qazilərinin içində görmə məhdudiyyətli, yerimə məhdudiyyətli insanlar da var ki, hansı ki, onlar təkərli kürsüdən istifadə edirlər. Amma bir təsəvvür edək, bu adamlar vətən üçün canını qoyub gəliblər və təkərli kürsüdən istifadə eləməyə cəhd edən adam küçəyə çıxır. Ümumiyyətlə, birinci küçəyə çıxmaq üçün əgər o Sovet dövrü inşa olunan bir binada yaşayıbsa, o mütləq köməkdən istifadə edir. Ardınca gəlir, böyük bir bardurlarla qarşılaşır. Şəhər bir növ bizim üçün təkərli kürsüdən istifadə edən insanlar üçün adi 2 pilləkəni görürsə, bu artıq onun üçün Everest zirvəsi deməkdir və o heç bir halda bunun öhdəsindən gələ bilmir. Əgər kimsə kömək eləməyə cəhd eləmirsə. Düzdür, bizim insanlarımız olduqca mərhəmətlidirlər. Tez gəlib kömək eləməyə cəhd edirlər. Hətta kömək istəməsən belə səni qaldıra bilərlər. Belə bir şeylər də olur. Amma bunun öhdəsindən biz adi vətəndaşlar gəlməməliyik. Təbii ki, biz dəstək olmalıyıq, biz işıqlandırmalıyıq. Amma buna hökumət maraqlı olmalıdır. Hansı hökumət? O hökumət ki, bildirir ki, Qarabağ məsələsində Qarabağ qaziləri bizim üçün prioritetdir. Onların həyatının yaxşılaşdırılmasına biz dəstək olacaq. Bu söz verirlər ictimai şəkildə. İndi də sözlərinin üstündə durmalıdırlar. Amma cəmiyyət nə edə bilər? Cəmiyyət bu məsələləri tez-tez işıqlandıra bilər. Və düşünürəm ki, psixoloqlar öz dəstəyini sərgiləyə bilərlər, müxtəlif assosiasiyalar yarana bilər və bu işin öhdəsindən ümumi şəkildə həm dövlət, həm xalq olaraq gəlmək olar. Əslində elə də böyük bir çətin bir şey yoxdur burada. Mən özüm travma alandan sonra özüm də posttravmatik dövrü yaşadım. Amma bir xeyli fiziki və psixi reabilitasiyalardan keçdim. Özüm müxtəlif konsultasiyalarda iştirak elədim. Fərdi və qrup halında psixoloji konsultasiyalardan keçdim. Ondan sonra əslində özümün də psixologiyaya marağım yarandı və indi hazırda ikinci təhsilimi alıram psixologiya üzrə və özüm də kömək eləməyə hazıram və müəyyən adamlarla da əslində işləyirəm və bu sahə üzrə artıq müxtəlif tədqiqatlar da aparıram, araşdırmalar da aparıram, yazılar da yazıram, vloqlar da çəkirəm. Düşünürəm ki, bu çox tədqiq olunmalıdır məsələdir və spesifik olaraq həmçinin Qarabağ savaşından çıxmış adamların həyatının yaxşılaşdırılması üçün böyük bir dəstək ola bilər. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.